Azərbaycanda Rusiyaya kənd təsərrüfatı məhsullarının ixracında problemlər yaranıb. Hal-hazırda biz Azərbaycan-Rusiya sərhədindəki bax dəmir yol vağzalında hansı çətinliklər yaranıb? Rusiya dövləti bizim məhsulları qəbul eləmir, qəbul elədiyi malları saxlayır orada. Bir çoxunu dala qaytarır, bir çoxunu analiz üçün, laboratoriya üçün Moskvaya göndərir. 10 gündən artıqdır ki, orada bizim açılmış vaqonlardan boşalmış məhsullar var ki, biz hələ biz onun adresinə çatdıra bilməmişik, hamısı orada xarab olur. Bizə də konkret bir nəticə demirlər. Pomidor, kartoşka, badımcan, yerli məhsullardır da bunlar, Azərbaycanda əkilmiş məhsullardır. Azərbaycandan pomidor, kənd təsərrüfatı məhsulları tərəvəz gedir. Bu tərəvəzlər də həqiqətən Azərbaycanda parniklərdə öz məhsullarımızdır, yetişmiş məhsullardır. Amma Rusiya Federasiyasında çətinçiliklər budur ki, analizə verirlər. Analiz 10-12 gün müddət çəkdiyinə görə mallar orada qorxulu vəziyyətə düşür və xarab olur. Bu, əsas çətinçiliklərimiz budur. Gecikdirmə var orada, açmırlar və bəzi vaqonları geri qaytarırlar, tirləri geri qaytarırlar. Geri qayıdan məhsullar xarab olmuş şəkildədir. İndi seçiləcək, onlardan nə alınsa, onları daxili bazarda, satışlarınızda da belə verəcəyik. Bir həftə ərzində 4 maşın yükür. Güya malın Türkiyə mənşəli olduğu iddia olunaraq geri qaytardı. Bizdə olan məlumata görə yolda 4 vaqonun da geri qaytarılması barədə belə bir Rusiya tərəfi qərar qəbul edirlər. Tərəfimizdən bu məsələlər araşdırılır.